Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində Ekopark yaşayış kompleksində yerləşir. Mənzilimiz tam hazır bir mənzildir. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Ümumi sahəsi 82 kvadratdan ibarətdir. Qranit olan hissələr istipoldur. Mətbəxdən eyvanla çıxışı var, geniş eyvanı var. Burada da oturub dura bilərsiniz. Kombi aparatı. Mənzildə nə görürsə, mənzildə qalacaq. Demək olar ki, tam əşyalıdır. Çox səliqəli, zövqlə təmir olunub. Binanın iki sürətli lifti, yeraltı dayanacağı və 24 saat mühafizə xidməti mövcuddur. Burada yerləşir mənzilimizin qonaq otağı. İşıqlı bir mənzildir və tam yaşayışlı binadır. Xırdalan şəhərinin mərkəzidir. Ekopark yaşayış kompleksidir. Elit bir binalardan biridir. Kupçalıdır, ipotekaya yararlıdır və qanuni 2 otaqdan 3 otağa düzəlmə bir mənzildir. Mənzilimizin giriş hissəsi və giriş qapısını görürsüz, seyf qapıdır. Burada isə yataq otağı yerləşir. Geniş belə bir yataq otağı. Təmiri də şəxsi təmirdir, onu da qeyd edim. Mənzilimizin giriş hissəsidir. Girişdən sağda burada belə geniş şkaf da yığa bilərsiniz. Burada isə yerləşir yuyunma otağı. Geniş belə bir asma tavanla yığılıb və bütün aksesuarlar quraşdırılmış şəkildədir gördüyünüz kimi. Sonuncu otaq, üçüncü otağı sizə göstərim. Uşaq yataq otağı. Mənzilimizin qiyməti 134 min manatdır. Likdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər. Sağ olun.